Cenevre Beynəlxalq Avtomobil Sərgisi yenidən fəaliyyətə başlayıb. Sərgidə unikal dizayn ilə seçilən yarış tipli avtomobillər təqdim olunur. Çin istehsalçıları da fürsəti əldən verməyiblər. Bir çox aparıcı lüks brendlər sərgidə iştirakdan imtina etsələr də, əksinə Çin Avropa bazarlarına açılmaq iddialıdır. Koronavirus səbəbindən 4 il təşkil olunmayan və beynəlxalq tədbirlər təqvimində adı görünməyən Cenevrə Beynəlxalq Avtomobil Sərgisi nəhayət geri qayıdıb. Bu avtomobil sanki Forsaj filmindən çıxıb və yalnız yarış üçün nəzərdə tutulub. Ancaq görünüşü sizi aldatmasın, o heç də yarış avtomobili deyil. Onun yaradıcısı, keçmişdə peşəkar yarış avtomobillərinin pilotu Luca Betti, 1978-ci ildən 1992-ci ilə qədər İtaliyada istehsal olunan yarış avtomobillərindən ilhamlanıb. Bu, adi idman avtomobillərinin köhnəlməsindən narahat olan və ehtirasla hazırlanan bir nəqliyyat vasitəsi istəyən insanlar üçündür. Biz kiçik bir komandayıq. Xüsusi və unikal məhsullar istehsal etmək üçün tamamilə yeni bir brend yaratmaq xəyalımız var. İdman avtomobilləri yerinə daha kiçik nəqliyyat vasitələrinə üstünlük verənlər üçün də sərgidə uyğun təkliflər var. Gün ərzində 30 kilometr yol qət edən avtomobildə orta hesabla bir və ya iki nəfər oturur. Əksər avtomobillər isə çox böyük olur. Buna görə də biz yeni məhsul kateqoriyası yaratmağa qərar verdik. Bu maşın smartfon və notebook arasında olan planşet kimidir. Günlük istifadə üçün yararlıdır. Avropa bazarını hədəf seçən Çin avtomobil istehsalçıları da modellərini təqdim etmək imkanını əldən qaçırmayıblar. Dünyada keçirilən avtoşoulara baxsanız, onların hər birində Çin avtomobil istehsalçıları iştirak edir. Get-gedə həmin avtomobillər daha yaxşı görünür və idarə olunur. Həmçinin onlarda qiymət üstünlüyü var. Ancaq Fransa istehsalçısının bu avtomobili Çinin təqdim etdikləri ilə rəqabət apara bilər. Fransanın daha bir məhsulu 2024-cü ilin avtomobili mükafatını qazanıb. Mükafatlandırma mərasimi sərgidə baş tutub. Tədbirdə təxminən 15 dünya və Avropa premyerası baş tutacaq. Ancaq bu il sərgidə yalnız 5 böyük avtomobil istehsalçısı iştirak edəcək. Aparıcı lüks brendlərinin məhsulları təqdim olunmayacaq. Burada həqiqətən vaxtıkən maraqlı maşınlar təqdim olunub. Lakin düzünü desək, indi belə avtomobilləri barmaqla saymaq olar. Bu, məyus edicidir. Cenevrə avtomobil sərgisi həmişə mühtəşəm olub. Lakin məncə indiki sərgi artıq belə deyil. Gələn il bura qayıtsaq, təcrübələnəcəm. Ekspertlər hesab edir ki, hazırda bir çox istehsalçılar sərgilərin dəyərini şübhə altına alır. Çünki tədbirdə iştirak olduqca baha başa gəlir. İstehsalçılar onlar üçün əlverişli vaxtda və öz şərtləri ilə məhsullarını təqdim etməyə daha çox üstünlük verirlər.